Gününüz uğurlu olsun, hörmətli izləyicilər. Keçmişə baxış verilişi efirdədir. Verilişimizin bugünkü qonaqları Quba Tarix Diyarşünaslıq Muzeyinin direktoru Məryəm Hacıyeva və tarixçi Anar Murtuzovdur. Verilişimizin bugünkü mövzusu Qubada muzeylərin keçmişidir. Yəni, muzeylərin keçmişinə nəzər salacaq bugün. Xoş gəlmişsiniz, xoş gördük sizi. Çox sağ olun, təşəkkür edirəm. Anar müəllim, bildiyimiz kimi Quba özü özlüyündə bir muzeydir. Yəni, Quba o qədər qədimdir ki, tarixi o qədər qədimdir ki, onu özlüyündə bir Azərbaycanın bir muzeyi adlandırırlar. Qədim yurt yeri Quba. Nə deyə bilərsiniz bu barədə? Bugünkü verilişimizin mövzusu həqiqətən də çox tamaşaçıların da marağını cəlb edəcək bir mövzudur. Və bizim də Tanrıdan bizə verilən xoşbəxtçilikdir ki, biz elə bir ərazidə yerləşirik ki, həqiqətən də ölkəmizin ən maraqlı, ən zəngin güşələrindən biri olan Qubadır. Və bu Quba da nəyə ki, təbiəti ilə zənginliyi ilə seçilir, həmçinin də özünün müəyyən tarixi abidələri, burada tapılmış olan maddi mədəniyyət nümunələri ilə də Azərbaycan tarixində xüsusi yerə malikdir. Ümumiyyətlə, muzeylər haqqında biz danışdıqda muzeylərin bugünkü qloballaşan cəmiyyətimizin həyatında rolu olduqca əvəzsizdir. Çünki bugünkü cəmiyyətimizdə o həyatın ritmi ayrı-ayrı insanları artıq özlərinin mənsub olduqları xalqların maddi mədəni irsindən kənarlaşdırır. Və həmin o insanlar heç özləri də dərk etmədən, özləri də dərk etmirlər ki, o mənsub olduqları mədəni irsi gələcək nəsillərə hansı formada ötürəcəklər. Məhz bu işdə muzeylərin əvəz edilməz rolu var ki, məhz o xalqların əsrlər boyu yaratmış olduğu o maddi mədəniyyət nümunələrini gələcək nəsillərə ötürülməsində bir məbəd rolunu oynasın. Hər hansısa bir ölkəyə, hələ götürək öz rayonumuzun ərazisini, turistlər gəldikdə ilk öncə muzeylərə təşrif buyururlar. Və oradakı eksponatların qədimliyinə, zənginliyinə baxmaqla, onları müşahidə eləməklə həmin xalqın qədimliyinə, tarixinə dəyər verirlər. Bizim rayonumuzun da coğrafiyası elə formada formalaşıb ki, nəyəcə burada qapalı muzeylər, təbiətin özü də bir muzey rolunu oynayır. Həm rayonumuzun şimalında, həm cənub hissəsində, digər dağlıq ərazilərdə canlı təbiət muzeyləri mövcuddur. Və həmçinin bu orada dağların forması da müəyyən tarixi hadisələri şahidliyi ilə də seçilib. İstəyirəm sizinlə həm də bir məsələyə diqqət yetirək ki, deyirik maddi mədəni irsimiz. Bunların qorunmasında təbii ki, muzeylərin böyük rolu var. Amma bundan başqa əslində Qubanın təbiəti də özü də bir muzeydir. Yəni, məsələn, turistlər gəlir, onlarla bir yerdə onların dağlara, dağ kəndlərinə səfərləri olur. Orada elə bir qayalıqlara, elə bir qaya parçalarına, ümumiyyətlə, dağların o kəsilmiş hissələrindən keçəndə görürsən ki, o dağlarda elə bir əsrlərin qatıyı var. Yəni, nəzər eləyəndə onlar özləri də bir tarixi abidə kimi insanın qarşısında canlanır. Bəli, elədir. Mən bu yaxınlarda Xaltan zonasına getmişdim. O Xaltan zonasında həqiqətən də orada elə bir dağlarda, siz dediyiniz kimi, dağlara baxdıqda o dağların yerləşmə forması, onları müşahidə elədiyicə bir çox şeyləri xatırlayırsan. Tənqaltı dərəsində, kanyonları dərələr adlanır. Həmin dərələrin yerləşmə formasına baxdıqca, həqiqətən də bu dağlar, bu yerləşmə, bu coğrafiya özündə bir çox tarixi məqamları əks etdirir və həqiqətən də biz tarixi sənədlərə də baxdıqda bunlar bir-birini tamamlamış olurlar. Tənqaltı dərəsində Qaçaq Maylının tarixi mağarası var. Və həmin ərazi həqiqətən də o mağara süni mağara deyildi və təbii bir mağara idi və o dövrdə Çar Rusiyasına qarşı mübarizə dövründə Qaçaq Mayl məsələn həmin o mağaradan həm strateji bir yer kimi istifadə eləmişdi, həmçində müəyyən sığınacaq kimi o mağaradan istifadə eləmişdi və bu da onun özündə əks etdirir ki, həqiqətən də o dağlar da müəyyən o tarixi proseslərin bizim elimizə həll olunmasında müəyyən rolu oynamışdılar.
Məryəm xanım, mən sizi, yəni ki, bunu özünüzə də deməyəcəm, mən sizi tarixin keşiyində duran bir insan adlandırıram. Həqiqətən də siz Qubada tarixi qoruyan bir insansınız, Qubanın tarixini yaşadan bir insanlardansınız. Çünki o maddi mədəni irsimizi göz bəbəyiniz kimi qoruyursunuz. Mən buna görə sizə təşəkkür edirəm. Sizin muzeyin tarixi haqqında biraz, yəni biz bilirik də, bilməyənlər də biz. Anladım, bilirsiniz, bu hər bir vətəndaşın borcu öz yaşadığı ərazinin tarixinə hörmətlə yanaşmaq, o tarixi qorumaq hər birimizin borcudur. Mən bugün fəxr edirəm ki, bir muzey direktoru kimi uzun müddət rayonun tarixini qorumaq mənə tapşırılıb. Çox böyük bir məsuliyyətlə mən çalışıram ki, bu işi ötəsindən gələm. Bildiyiniz kimi, Azərbaycanda elə 20-30-cu illərdə muzeylər şəbəkəsi inkişaf eləməyə başladığı zaman 1924-cü ildə Qubada Əhməd Əfəndi Çəlibizadənin təşəbbüsü ilə və Quba ziyalıların köməkliyi ilə muzey yaradılmışdır. O muzey Cümə Məhcətinin mədrəsəsində təşkil olunmuşdur. Deməli, 1932-ci ildə rayon icraiyyə komitəsinin rəyasət heyəti Quba rayon icraiyyə komitəsinin qərar qəbul edir. Qubada muzeyin yaradılması haqqında qanuni qərar qəbul edir. 1935-ci ildə Xalq Maarif Komissarları tərəfindən Əhməd Əfəndi Çəlibizadəyə muzey direktoru olmaq haqqında əmri yazılır. Lakin Əhməd Əfəndi Çəlibizadənin siyasi baxışlarına görə o İttihad Partiyasının üzvü idi. O səbəbdən də 37-ci ildə repressiya qurbanı olur. Qubada muzey bağlanır. 1943-cü ildə Quba əhalisinin müraciəti ilə Mərkəzi Komitəyə müraciət edirlər ki, Qubada yenidən muzeyin açılsın. Çünki Quba şimal bölgəsində yeganə muzey idi də o Quba muzeyi. Bu muzey 1943-cü ildə artıq qərar verilir Qubada muzeyin yaradılması haqqında. Muzey yenidən fəaliyyətə başlayır. Lakin bu muzey fəaliyyətini Elmlər Akademiyasının baza muzeyi kimi başlayır. Ta 56-cı ilə kimi Elmlər Akademiyasının baza muzeyi kimi fəaliyyət göstərir. 56-65-ci illərdə ictimai əsaslarla bu fəaliyyət göstərir. Müxtəlif iş adamlarına tapşırılır. Biz bu haqda o muzey direktorların fotoşəkillərini topladıq. Yəni, bu samballı bir devir ərzində hansı muzey direktorları orada işləyib, onların şəkillərini toplamışıq, onlar haqqında məlumatlar yığmışıq. 65-ci ildən Azərbaycan Mədəniyyət Nazirliyinin balansına verilir. Deməli, o devirdən də bugünə kimi biz Mədəniyyət Nazirliyinin nəzdində fəaliyyət göstəririk. Muzey yarandığı vaxt təşkil olunması üçün o vaxt bildiyiniz kimi Abbasqulağa Bakıxanov Qubada yaşamışdır və onların Qubada mülkləri vardı. Bizim keçmiş muzeyin binası da Abbasqulağa Bakıxanovlara məxsus olan bir bina idi. Belə nəzərdə tuturlar ki, 43-cü ildə həmin binada Quba Tarix Diyarşınaslıq muzeyi yaradılsın. Bu muzey deməli fəaliyyətini 2015-ci ilə kimi fəaliyyət göstərir bu binada. Lakin bugünün tələblərinə cavab vermədiyi üçün otaqlar darısqalı idi, kiçik idi. Artıq muzeyə gələnlərin də sayı çox idi. Artıq tamam başqa bir mühitdə yeni bir muzey qurmaq lazım idi. Müraciət elədik bizim Mədəniyyət Nazirliyi tərəfindən bizə yeni bir muzey binası tikildi. O da tarixi bir ərazidə, Nizami Parkında tikildi. Anar mənim bu haqda çox özəl bilir. O ərazi özü tarixi bir ərazidir. Keçmiş, deməli, o hətta qazıntılar zamanı orada yeraltı arqalarında çıxmasını müşahidə eləmişik. O muzey, tipovoy muzey binası olduğu üçün biz normal vəziyyətdə gələn turistləri qəbul edirik. Çox belə yüksək səviyyədə onların rəyləri bizim o rəy kitabında var. Yəni, biz çalışırıq ki, gələn turistləri də layiqincə yola salaq, muzeydən incik getməsinlər. Onlara Turizm İnformasiya Mərkəzinin bizə verdiyi kitablarda bağışlayırıq. Quba haqqında xəritələr var Qubanın. Eyni zamanda gələn turistləri, dediyiniz kimi, bizim təbiətimiz maraqlandırır. Təbiəti, onun tarixi abidələri, hər bir daşlı bir muzeydir. Hal-hazırda bu Abbasqulağa Bakıxanovun ev muzeyi kimi fəaliyyət göstərir, əmin olun.
Dediniz ki, əvvəl Abbas Qoğa Başxanovun mülkündə yerləşmişdiniz. İndi həmin o mülklərdə nə fəaliyyət göstərir? Muzeyimiz hal-hazırda Quba Tarix Diyarşünaslıq Muzeyi adlanır. Bakıxanovun yaşadığı deməli Amsar kəndindəki onlara məxsus olub da bilirsiniz. Vaxtı ilə hədiyyə verilib onlara. O Amsar kəndində onun Bakıxanovun ev muzeyi yerləşir. Bir də bilirsiniz ki, bu Bakıxanovun ev muzeyi bir də ki, şəhidlərin xatirəsi üçün Qubada ilk dəfə Azərbaycanda Qubada muzey yaradılır. Şəhidlərin xatirəsini əbədiləşdirmək üçün Şəhidlər xiyabanı. Burada şəhidlərə məxsus əşyalar da o muzeydə yerləşir. Yəni bu hər iki muzey bizim Quba Tarix Diyarşünaslıq Muzeyinin filialı kimi fəaliyyət göstərir. Quba özü o zaman 4 hissəyə bərabər olubdu. Bildiyimiz kimi Anar müəllim bizim tarixçi çox gözəl bilir ki, Nadir Şah Qubaya gələndə belə rəvayət eləyirlər ki, 1147-ci ildə Nadir Şahın çox xoşuna gəlib, buranın təbiəti burada şəhər salmağa qərar alıb və sənətkarlar dəvət eləyib, Ərdəbildən gətirib bura, tacirlər gəlib bura, sənətkarlar gəlib və ilk bizdə tikilib Ərdəbil məscidi. Ərdəbil məscidinin birinci tikintisi olub. O zaman da o elə bugünkü o ərazi də Ərdəbil küçəsi ki adlanır. Bu ərazi də onların şərəfinə qədim Quba ərazisi kimi nəzərdə tutulub. Yəni Nadir Şahın dövründə ümumiyyətlə təkcə Nadir Şahın yox, bir çox belə deyək, həm sərkərdələrin, gələn qonaqların, səyyahların bu diqqətini çəkir. Məsəl üçün, Azərbaycanın 19-cu əsrin sonu üçün ən məşhur memarlarından biri olan Hacı Bəyov, hansı ki, Bakının o bugünkü gündə Tarqov hissəsi adlanan hissə var. Özəlliyi ilə seçilən, həmin hissənin memarı olub, Bakı şəhərinin baş memarı olub. Məhz o Qubanın layihələndirilməsində Hacı Bəyovun rolu var. Ferpendüklər, küçələr layihələndirilməsində. Bəli, Hacı Bəyov, məhz o Qubanın, siz də bəyək, mənim dediniz ki, 4 hissəyə bölünməsi və onun layihəsidir. Sonra da o Nizami Parkının ərazisi və ondan tərəfə Nizami kinoteatrın da qarşısındakı küçə Sülh Prospekti. İndi Sülh Prospekti. Bu o küçə Qubernator küçəsi adlanır 19-cu əsrin sonlarında həm Çar Rusiyası dövründə. Özü də çox gözəl bir küçə, park küçəslərindən biri olur. Ta gəlib o Nizami Parkına qədər. Oradakı o tikililər həmin dövrə hesablanmış olan tikililər idi. Həqiqətən də bunlar hamısı bugünkü gündə o qalmış Nizam Parkında Qırmızı Qəsəbə ərazisində düşən pləkənlər. O pləkənlər 40-cı illərdən qalma bir yadigar, 40-cı, 50-ci illərdən qalma bir yadigardır. Və həqiqətən də böyük gündə Qubaya axın eləyən turistlərin ən böyük hissəsinin marağına səbəb olan yerdir. Daha çox orada turistlər gəlir, orada şəkil çəkdir. Yəni, bütün bunlar turistlərin bizim bölgəyə, bizim şəhərə, bizim rayona olan marağını daha da artırır. Və bu bizim üçün şərəfdir ki, həqiqətən də bizdə bu cür maddi mədəniyyət nümunələri, belə tikililərimiz, Çuxur hamamının özü, məscidlərimiz, müəyyən Quba rayonunun ərazisində yerləşən türbələr, abidələr, tikinti qalıqları, bunlar hamısı canlı təbiətin, açıq təbiətdə yerləşən muzeylərdir. Və bu həqiqətən də digər ölkələrdən bizə təşrif gətirmiş turistlərin bizim ölkə haqqında, bizim məkan haqqında, yerimiz haqqında daha yüksək fikirdə bu ərazinin ayrılmasına səbəb olur. Muzeylərin tipologiyasında da vardır, bir neçə hissəyə bölünür muzeylər. Və onların arasında düzdür. Hər bir muzeyin xüsusi əhəmiyyəti var, öz eksponatlarının mahiyyətinə görə, qiymətinə görə, dəyərliyinə görə. Açıq havada yerləşən muzeylərin əhəmiyyəti bugünkü gündə dünya turizmində daha çox dəyərləndirilir. Çünki nəyə görə? Biz hansısa bir qapalı məkanda olan muzeylərə daha çox, məsəl üçün, sənədlərin toplaşdığı, şəxsiyyətlər haqqında olan və yaxud mədəniyyət haqqında olan hansısa bir yazılı mənbələrin toplaşdığı muzeylərə daha çox elm adamları nüfuz edirsə, açıq təbiət altında olan muzeylərə bütün növ insanların axışı gəlişi var. Və bu da öz xalqının, öz yerinin mədəni irsinin dünyaya tanıdılmasında daha böyük faktor kimi çıxış eləyir. Və bu ərazidə həqiqətən də bu bizdəki məlumatın, bu mədəniyyətimizin dünyaya çatdırılmasında bizə böyük üstünlük verir.
O çox gözəl vurğuladı Zanar müəllim. Məsələn, hansısa bir kəndə gedəndə, onun tarixi ilə maraqlandı, istəyirsən orada lap qədim yaşayış məskənlər olan zamanda, kəndlilər orada yaşayan əhali nə ilə məşğul olub, onu öz gözünlə görəsən. Ən qədim bir nə isə tapıb, orada hələ kənddə baxasan, orada ona toxunasan, onun təmiz bir başqa maraq olur. Alpan kəndinə. Yəni ki, gələn turistlərə də bu daha maraqlıdır. Alpan kəndinə gedəndə, o məscid tərəfə çıxdıqda, o yuxarı hissəyə. Sağ tərəfdə bir qəbirsanlıq var. Qədim qəbirsanlıqdır. Və o Albaniya dövrünə söykənir gedib iddialara görə. Düz indi müəyyən orada araşdırmalar hələ aparılmır. Məsələn, araşdırmaların aparılması üçün orada açıq məkandır. Hazır muzeydir, açıq muzeydir, daşlar və yaxud Alban kəndində yerləşən Subaba türbəsi qəbirsanlığında. Və türbənin ətrafındakı qəbirlər. 18-ci il hadisələrinə açıq-aşkar şəkildə şahidlik eləmiş və onlardan zərər görmüş olan abidələrdir. Canlı tarixdir. Açıq havada yerləşir. Və bu turistlər həqiqətən də bugünkü gündə biz bilirik ki, iqtisadiyyatın, ölkələrin iqtisadiyyatının əsas istiqamətlərinin biri də turizm üzərində qurulur. Məsələn, bu məkanlar bu ərazidə turizmin inkişaf etdirilməsi üçün mədəniyyətimizin və tariximizin digər xalqlara tanıdılması üçün gözəl dəlillərdir, faktlardır. Həmin ərazilərdə həqiqətən də mən uşaq vaxtı da gedəndə o ərazilər mənim özümü diqqətini cəlb edirdi. Qalmışdı ki, xaricdən gələn turistləri hansı formada cəlb edilməsi. Və ya mən o dağlardan danışdım. Bütün bu son dövr ərzində bütün rayonun ərazisini gəzmişəm mən. Ta Gümürdəhnədən tutmuş, Xaltan, Ördüş. Bütün bu ərazilərdə dağlara, təbiətə baxdıqca hər birinin özünə məxsus tarixi var. Forması, relyefi var və bunlardan da hərəsinin bir tarixiliyi var. O adları çəkilən müəyyən nüanslar ki var. Görürsən ki, həqiqətən də bu dağı gördükdən sonra, o təbiəti gördükdən sonra tamaşaçılarımız deyəcək ki, Anar müəllim çox dağdan daha. Çünki bizim ərazi dağlıq ərazidir və həqiqətən də möhtəşəm orada relyef var. Və bir çox şeyləri özündə təsdiqləmiş olursan. Qubanın ərazisində Şahdağ Milli Parkı yerləşir. Qoruq. Bu özü də muzeydir. Və orada həm onun canlı təbiəti, heyvanat aləmi, bitki aləmi, relyefi, bütün bunlar mənə elə gəlir ki, elə o büyücü gündə üzərində durduğum turizmin bura cəlb olunmasında böyük faktordur. Bu Susayda biz çayda bir daşı var. O daş balinalındır, quruluşundadır. O daşın deməli dişləri bizdədir də balina bilir ki, qədim əsrlərcə bundan qabaq eramızdan əvvəl bəlkə də daşlaşmış bir su heyvanının orada daşlaşmış bir skeletidir də o qalıqları. Biz onlardan götürdük ki, o zaman verdi mənə bir xeyli. Onları bu saat muzeydə mən qoruyuram, həm də nümayiş elətdirirəm. O süxurlardan nümunələr. Qəndaşın çayımızın ərazisində. Yəni ki, o dişləri elə bir ölçüdədir ki, onun bilinir ki, burada çox böyük bir yırtıcı heyvanlar olub, yəni dəniz yatağı olub, də baxsa eramızdan çox-çox qabaq. Bax, belə, bilirsiniz, bu arxeologların araşdırmaları üçün bizim Qubada çox material var. Mən çox istərdim ki, bax, bu gedinləri düzdür, materialları araşdırırlar. Bizi bugün muzeyimizdə nümayiş olunan bir çox eksponatlar Sandıq Təpələrdən bizə təqdim olunmuş eksponatlardır. Arxeoloq Rəhmət İçapar Xəlilov tərəfindən bizə o verilmişdi. Qubanın girişi qədim yaşayış məskəni olub vaxtı ilə oradan tapılan çox əşyalar o bizə verdi. Yəni ki, qadın bəzək əşyalarından tutmuş, məşətdə işlənən bu bütün də ov əşyalarıdır, nələr, hər şey muzeydə nümayiş olunanlar hamısı Quba ərazisindən tapılıb. Daş dövrünə aid gedir. Daş dövrünə də aid nümunələr olar. Hamısı Quba ərazisindən tapılan nümunələrdir. Elə bu yaxınlarda mənə belə bir məlumat verdilər ki, Xınalıq yoğulun üstündəki həmin o qayalıqda da küp qəbirlər aşkarlanıb. Aşkarlanıb. Yəni, Xınalıq özü də qədim yaşayış məskənlərindən biridir. Və o küp qəbirlərinin əsasən eramızdan əvvəl 1-ci əsrə və bizim eramızın 1-ci əsrinə aid edilən dövrlərdə, küp qəbirlərdə bastırılma olub. Ondan qədim. Və o həmin ərazinin yaşayış tarixi də o dövrləri gedib çıxır. Biraz da ondan qədimə gedib söykənir. Çünki orada yaşayan xalqlar, Qafqaz dilli xalqlar idi. Onların da adətənəsi, çünki adətənələr, mədəniyyətlər bir-birinə daha yaxın idi və bir-birlərinin
əlaqədə olduqca, bir-birlərini inteqrasiya elədikcə o mədəniyyətlərini də mənimsəmişdilər. Və bu təksib olunmaz bir fakt deyil, yəni ola bilər. Məryəm xanım, bu muzeyə eksponatlar, qorunulması lazım olan əşyalar haradan daxil olur? Yəni bunları necə təşkil edirsiniz? Adətən ya biz özümüz axtarırıq o əşyaları, bir gördüyümüz yerlərdən götürürük. Bir də hədiyələr yolu ilə daxil olur. Elə bəzi də elə tarixi əşyalar var ki, özümüz alırıq bunları. İndi hal-hazırda muzeyinizdə hansı dövrdən tutmuş, hansı dövrə qədər dövrləri əks etdirən eksponatlar var? Çox da eramızdan əvvəlki dövrlərdən tutmuş, ta bugünkü günəcən olan eksponatlarımız var. Yəni dövriyədən çıxan hər bir şey bugün tarixi eksponat adlanır da. Bayaqları dediniz ki, söhbət əsnasında muzeyə gələn qonaqlara siz həmçinin Turizm İnformasiya Mərkəzi tərəfindən daxil olan məlumatları verirsiniz. Anar müəllim kitabçaları verirsiniz. Anar müəllim qeyd elədi ki, əslində Qubanın çox yeri, çox əraziləri var ki, yəni özü özlüyündə, bütövlüyündə özündə bir tarixi yaşadır. Eyni zamanda siz bu tarixi gözəl bilən bir insan kimi, tarixi yerlərimizi tanıyan bir insan kimi həm də bu tarixi yerlərə, məkanlara yönləndirirsinizmi və həmin vaxt məsləhətiniz nə olur bu turistlərə? Bir sürü Turizm İnformasiya Mərkəzinin bələdçi kitabları var. Quba, Ləzə, Quba, Afurca, Quba, Xanagah. Bu dava da Xanagahın özündə də. Bax, Qubanın hansı ərazisini desəz, anar məlum düz yer. Hərəsi bir turist məkanına çevirmək olar. Bütün kəndlərimiz demək olar ki, bulaqları ilə məşhurdur. Diş qamaşdıran bulaqları var onların. Göz yaşı kimi axan suları var, yəni yaşıllıqları var, təbiətinin gözəlliyi var, havasının təmizliyi var. Yəni, hansı bölgəsində desəz, hansı ərazisində desəz, orada bir turist məkanı yaratmaq olar. Anar müəllim, bu dağların, qayaların, mağaraların yaşı necə ölçülür, nə ilə ölçülür onların yaşı, necə məlum olur? Necə ki, tarixdə biz tarixi dövrləri bölürük, alt paleolit dövrü, üst paleolit dövrü, mezolit dövrü. Bu da coğrafi bölgü vahidləri də var və həmin o dövrlər də müəyyən milyonlarla ili, yüz minlərlə ili özündə xatırlayır. Və o suxurların formasından, daşların düzülüş formasından. Geologlar, coğrafiyacılar, sahnə maraqlar, onun yaşını təyin edə bilirlər. Necə ki, tarixçilər arxeoloji tapıntıların yaşını müəyyənləşdirə bilirlər. Və antropologlar, o qədim insanların yaşını müəyyənləşdirə bilirlər müəyyən xarakterik xüsusiyyətlərinə görə. Həmin dağların yaşı da o sənətin sahibləri, ixtisasın sahibləri tərəfindən müəyyənləşdirilir. Sovet dönəmində Azərbaycan geologiya, geofizikası təhvirləmirəmsə, yoxsa geologiya institutu, elmlər akademiyası, ekspedisiyaları daha çox Quba rayonu ərazisində işlər görürdü. Və onlar bir çox yerlərin yaşının, onun tərkibinin, oradakı mineralların tərkibinin araşdırılmasına məşğul. İndi artıq bir iki gündə dövlətimiz güclənir və elə bir səviyyə gəlib çatır ki, dövlət rəhbəri tərəfindən bu elmə ayrılan diqqət nəticəsində. Yəni ki, bu institut yenidən bu fəaliyyətini bərpa eləyəcək və burada bizim tariximizi daha da genişləndirən məlumatları göstərəcək. İcra hakimiyyəti gəlindən sonra Ziyəddin müəllim rayonda çox infrastruktur dəyişikliklər getdi. Bu həm də özünü daha ucqar kəndlərdə göstərir, infrastruktur dəyişikliklər. Yəni, ən ucqar qədim kəndlərimizə artıq yol çəkilişlərindən başlayıb. Elə bu yaxınlarda biz Qırız kəndində olduq, hansı ki o kəndin yolsuzluğu idi, yəni yol yox idi. O kənd, Anar müəllim, məni özünə heyran etdi. Nə ilə? Kənd demək olar, xınalıq kimi. Xınalıqda çox olmuşduq. Təbii ki, oranın yolu yaxşı idi, orada çox olmuşduq. Heç vaxt Qırızda olmamışdıq. Qırız da bir xınalıq kimi açıq səma altında bir muzeydir. Sanki qayalarla əhatə olunmuş bir qaladır. Hər daşı, ona görə dedim ki, ağac kimi daşın üzərində elə bir hər eraya məxsus bir nişanə var.